Allahın salamı, rəhməti və bərəkəti hər birimizin üzərində olsun. Azər Firidunumdakı son çıxışımdan sonra Azər Firidun ailəsinin üzvü Murad Ağayev mənə belə bir sual ünvanlayıb. Görəsən biz kimik, nə istəyirik və hara gedirik? Bir cümləyə yerləşdirilmiş 3 sual. Bu sualların hər birinə 3 saat yox, 13 saat vaxt ayrılsa belə inanmıram ki, onları cavablandırmaq mümkün olsun. Ehtimallar, yanaşmalar, baxışlar ola bilər, amma riyazi məsələlərdəki kimi dəqiq cavabdan söz gedə bilməz. Biz kimi sualına münasibət bildirməmişdən əvvəl hara gedirik və nə istəyiriyə cavab verirəm. Bu mənim üçün nisbətən asandır və konkretdir. Hörmətli Murad bəy, hara getdiyimizi və nə istədiyimizi sizin kimi düzü heç mən özüm də bilmirəm. Ona görə yox ki, dünyada bilmirəmdən qısa, konkret, ağıllı və heç bir məsuliyyət yükü daşımayan cavab yoxdur. Ruslar demiş, nanet sudanet. Ona görə ki, həqiqətən də bu sualların cavabını mən heç özüm də bilmirəm. Digər tərəfdən sən və mən cəmiyyət adlanan 10 milyonluq insan selinin içərisində çöp dərəcəsindəyik və səninlə mənim həmin selin yönünü dəyişmək imkanımız yoxdur. O gücdə deyilik. Hara aparırsa elə orada gedirik. Selin istiqamətini xalqın elliklə inandığı, etibar etdiyi cəsarətli və qətiyyətli təktik insanlar dəyişə bilərlər. Elə xalqın özünün gücü ilə, yəni sənin, mənim, milyonların qüvvəsi hesabına. Amma bir şərtlə ki, xalq həmin gücü hesab etdiyi şəxsə verə bilsin, ona inansın, etibar etsin. Çayın qolları kimi parçalanmaya bir nəhri axa bilsin, selə çevrilə bilsin. Qarşısındakı maniləri, dağda zirzibilləri yuyub apara bilsin. Hər bir halda hara gediriklə, nə istəyirik, öz-özlüyündə maraqlı suallardır və cavabını mən özüm də bilmək istərdim. Qayıdaq sualın biz kimik məsələsinə. Bu hara gediriklə və nə istəyirikdən də çətin sualdır. Kimliyi müəyyənləşdirməklə bağlı belə bir maraqlı rəvayət və yaxud piriçi var. Cavan bir ingilis jurnalist Heathrow aeroportunda adamların gür olduğu yerdə insanlara yaxınlaşıb onlara belə bir sual verir. Sizin fikrinizcə insan üçün dünyada ən pis şey nədir? Respondentlərin hərəsi bir cür cavab verir. Biri deyir ki, yalan danışmaq, digəri deyir xəyanət, üçüncüsü deyir ki, satqınlıq, dördüncüsü deyir ki, oğurluq. Xülasə, buna bənzər cavablar. Müxbir Hamıdan aralda tək oturmuş Budda rahibini görüb ona yaxınlaşır və həmin sualı həmin rahibə verir. Rahib sakitcə sualı dinləyir, İsa əleyhissalam kimi suala elə sualla cavab verir. Müxbirdən soruşur, sən kimsən? Müxbir cavab verir ki, jurnalistəm. Rahib deyir ki, bu sənin peşəndir. Mən səndən soruşdum ki, sən kimsən? Jurnalist deyir ki, Guardian qəzetinin müxbiriyəm. Rahib deyir ki, o sənin iş yerindir. Mən kimliyini soruşuram. Jurnalist deyir ki, Böyük Britaniyalıyam. Rahib deyir ki, o sənin vətənindir. Mən kimliyini xəbər alıram. Jurnalist deyir ki, İngilisəm. Rahib deyir ki, o sənin milliyyətindir, kimliyin deyil. Müxbirin əlacı kəsilir, deyir ki, mən insanam. Rahib deyir ki, o sənin bioloji statusundur, kimliyin deyil. Jurnalist deməyə daha bir söz takmayanda rahib deyir ki, dünyada ən pişi kimliyini bilməməyin elə özüdür. Hörmətli Murad bəy, mən desəm ki, bu hakimiyyət millət qarışıq mən o kökə salıb ki, kimliyimi heç özüm də bilmirəm, düzəməlli bilmirəm, bu yalan olar, həm də ağbədiyə yalan olar. Kimliyimin dolaşıqlar şüməsinin bu hakimiyyətlə heç bir əlaqəsi yoxdur. O 35 il vətəndaşı olduğum Esleri adlı dövlətin zibilidir ki, bugünə qədər ha çalışıram, kimliyimi müəyyən edə bilmirəm. Mövzumuza qayıdaq. Deyilənə görə Arthur Schopenhauer cavan vaxtlarında hər axşam evə gec qayıdırmış. Evə olan məsafəni qısaltmaq üçün o, yaşadığı qəsəbənin qəbristanlığının yanından keçirmiş. Qəbristan gözətçisi bir dəfə onun qarşısını kəsib ondan soruşur. Sən kimsən? Haradan gəlirsən? Hara gedirsən? Schopenhauer dayanır və fikrə gedir və qəbristan gözətçisinə cavab vermədən oradan uzaqlaşır. Schopenhauer ona
Verilen bu üç sualın cevabını aktara aktara onu evvel Avrupa'da sonra dünyada meşhurlaştıran felsefi kitaplar yazır. İrrasyonallığın neçe çalarlarını keşfeder ama ömrünün sonuna da kabristan gözetçisinin suallarına cevap tapa bilmir. Schopenhauer'dan min il evvel şek müdrikleri bu sualın karşısında aciz kalıplar. Fizoli'nin "Mən kiməm, sahibi olan kimdir?" meyi sehba nedirinden başlamış, neyinki Yesenin'in Kto'ya, Şroya, Tolkaliş, Meştat eline kadar. Hatta muasirimiz Axund Azər Saniye kadar büyük şairlerin hamısı ömürleri boyu həmin o kimi aktarıblar. Ama tapa bilməyiblər. Hörmətli Murad Bey, biz kimi sualı iç baxışla çox sadə görsənir, səslənir. Ama bu elə də asan sual deyil. Qramatik yanaşmada biz cümlənin müftədasıdır. Cümlədə bütün cümlə üzvləri müftədaya xidmət etdiklərindən biz də ilk növbədə bu cümlədəki müftədanın ibtidasını araşdırmalıyıq. Müftəda elə ibtida sözündəndir. İbtida başlanğıc mənası verir. Bizim ibtidamız, yəni başlanğıcımız nütfədir. İntihamız isə, yəni sonumuz isə bir ovuc torpaqdır. Yəni əvvəlimiz mayedir, sonumuz cisim. Atomların düzülüşünden, molekulların quruluşundan, hətta ifadələrin səslənməsinə qədər nütfə ilə cismin bir-birinə yaxınlığı, oxşarlığı yoxdur. Belə çıxır ki, ana bətnindən qəbir evinə qədər həyatımızın mahiyyəti mayeni cismə çevirməkdən ibarətdir. Ondan başqa bir şey deyil. Tolstoyun Hərf və Sülh romanındakı qəhrəmanlardan birinin dediyi kimi inək otu südə çevirən canlıdan başqa bir şey deyil. İnsanın həyatı funksiyasına mənim yanaşmam deyəsən bir az qəliz həm də ürəkaçan olmadı, amma inkarı da mümkün deyil. İncavardan bədən adlandırdığımız cismimizdə ruha da sahibik və bizi iyili sudan və toxunanda saxsı kimi səs çıxaran gilli torpaqdan fərqləndirən ucalardan uca edən elə həmin ruhdur. Ruh cəlalı gözəl olan Allahdandır. Allah'ın yaratdıqlarının hamısı gözəl olduğu kimi biz də gözəlik, amma cismimizlə, sifətimizlə yox, ruhumuzla, dünya görüşümüzlə, əxlaqımızla gözəlik. Bizim kimliyimizi də məhz cismimiz yox, ruhumuz müəyyənləşdirir. Ruhumuzu, dünya görüşümüzü, əxlaqımız isə yaşadığımız mühit mi formalaşdırır. Biz atamızın belindən, anamızın rəhmindən gəlsək də onlardan daha çox mühitə, cəmaliyə oxşayırıq. Ona görə də kimliyimizi müəyyən etmək üçün ilk növbədə yaşadığımız mühiti sərf nəzər etməliyik. Zənnimcə bu kimliyimizi tapmaqda ən düzgün yol olardı. Hal-hazırda Hindistanın bir adasında paleolit dövründə yaşayan qəbilənin çılpaq sakinlərinin mənimlə, mənim isə istənilən Avropanın, İngilisin, Almanın, Fransızın arasındakı fərq düşüncə və əxlaq fərqindədir. Həyata baxış, yanaşma, yaşam fərqindədir. Elm, mədəniyyət, inkişaf fərqindədir. Yoxsa qəbilə adamının çöldə qoyduğu bədən orqanları ilə eyni ilə bizdə də var. Avropalılarda da var. Bədənin ayıb yerlərini örtmək hələ ona malik olmamaq anlamı vermir. Təkrar edirəm, fərq mühit fərqidir, inkişaf fərqidir, əxlaq fərqidir. Bizim də Avropalılarında ulu babalarının elə həmin lüt ana bülbül mühitdən çıxıb, göydən göy zəmbilə düşməyib. Min illər boyu şuurlarda, əxlaqda, təfəkkürdə gedən təkamülün hesabına bugünə gəlib çıxmışıq. Bu proses kimində nisbətən sürətlə, kimində aramla, vəmlə, kimində isə yerli dibli getməyib. Hörmətli Murad bəy, insan sözünün özü ənəsə kəlməsindədir. Ünsiyyətin kökü də elə gedib ənəsəyə çıxır. Biz tək yaşaya bilmərik. Təklik yalnız uca Rəbbimizə məxsusdur. Toplum halında yaşayırıqsa, bəs bu toplumu kim tərbiyyələndirməlidir, inkişaf etdirməlidir? Milləti analar doğsa da müəllimlər tərbiyə edirlər. Bir fikir ver, dünyanın ən şərəfli peşəsi olan müəllim peşəsi bizdə görün, nə kökə salınıb. Bugün müəllimlərimiz dilənçi payının ümidinə qalıb. Bugün müəllimlərimiz öz canlarının hayındadır. Ayın bu başını, o biri başını necə calaya bilmələrinin həllini tapa bilmirlər. Ancaq onunla məşğuldurlar. Bugün müəllimlər seçki qutularının paşqa-paşqa bülletin doldurmaqla məşğuldurlar. Ona məşğul edirlər. Dövlət müəllimi, nə müəllimin,
nə də təhsilin peşindədir. Ona bu sərf edir. Müəllim asılı, şagird, savadsız millət cahil olsun. Bunların hamısı dövləti ələ keçirənlərin qane edir. Belə daha asandır, daha rahatdır, sərfəlidir. Müəllimi, asılı, şagirdi, savadsız milləti cahil olan xalqı heç vaxt öz kimliyini aramaq fikrində olmaz. Bu sual onu heç vaxt ağlına gəlməz. Avropanın xalqının sevən ağıllı dövlət başçıları millətin mariflənməsi işte 18-ci əsrdən başlayıblar. Əməlləri 100 il sonra nəticə verib, bəhrə verib, amma verib. Bizdə isə təhsil və mariflənmə hər il geri getməklə davam edir. Qəbul imtihanlarındakı keçid balı bunun əyanı sübutudur. Bir sözlə, millət regresiyadadır. İstər maddi, istərsə də mənəvi cəhətdən. Görün, bu millətin elmlər akademiyasına, yazıçılar təşkilatına rəhbəri gedənlər kimlərdir? Bu millətin axsaqqalı Rəşid Mahmudovdur. Millətin kimliyini onlar formalaşdırır. Deyəsən, mən biz kimi sualından başqa hər şeydən danışdım, amma sual yenə də açıq qaldı. Cavablandırmadım. Azərbaycan insanı həddi buluğa çatmayanları nəzərə almasaq, şərti olaraq 3 qrupa bölmək olar. Gənc nəsil, orta yaş nəsil həddində olanlar və axsaqqallığa layiq olmasalar da həmin statusu daşıyanlar. Yəni, axsaqqallar. Növbəti verilişlərin birində bu nəsillərin hər birinin öz kimliyinə münasibətini, dünyaya baxışlarını haqqında ayrıca danışaram, onların dünya baxışları haqqında ayrıca danışaram, söhbət açaram. Həmin müqayisələrdə biz kimi sualına cavab biraz da durular, aydınlaşar. Biz kimi sualının ağırlığı məni o dərəcədə bastı ki, mövzunu haradan başlayıb, haradan qurtarmağı, nəzarəti düzü belə özüm də itirdim. Hər bir halda insanı mühit, mühiti isə ziyalılar, ziyalılardan da artıq öz şəxsi nümunəsi ilə, davranışları ilə dövlətin başında duranlar formalaşdırır. Dövlət başçısı demişkən, Yeni Azərbaycan Partiyasının bir neçə gün əvvəl keçirilən yubiley tədbirində Azərbaycan Prezidenti deyib ki, Azərbaycanın sərvətləri xalqın arasında ədalətli bölüşdürülür. Bu sözləri xırdalamaq, başına kəndir salmaq fikrində deyiləm. Deyilənlərin həqiqətə uyğunluğunu müəyyənləşdirmək üçün nə iqtisadçı alim Qubad İbadoğlunun təhlillərinə qulaq asmağa ehtiyac yoxdur, nə də London birjasında Azerlight markalı neftin bir barelinin qiymətini öyrənib, onu gündəlik hasilata vurmaq, alınan rəqəmi yenidən 30 günə vurmaq, oradan da alınan rəqəmi 12 aya, yəni 1 ilə vurmaq, oradan da çıxan məbləği 29-a, yəni 29 ilə vurmaq lazım deyil. Nə də qaz kəmərlərindən Avropaya axan 10 milyonlarla kubmetr qazın bazar qiymətlərinə baxmaq, sonra onu yenə də təzədən 30-a, 12-yə və 29-a vurmaq lazım deyil. Prezidentin dediyinin həqiqətə nə qədər uyğun olduğunu bilmək üçün, bilmək istəyirsənsə cəmi iki iş görmək lazımdır. Əvvəlcə soyuducunun qapısını açıb buzdolabına baxmaq lazımdır. Sonra güzgünün qabağında durub, Baba Pinhanın it də mənim günümdə, mən də itin günündə şiirini özümüzdəki inikasını tutuşdurmalıyıq. Onda biz kimi sualının cavabı bəbəklərə qədər təm gözümüzün içinə girəcək, həm də qulaq pərdələrimizi deşənək dərəcədə eşidiləcək. Yadımdan çıxmamış bu da rahibinin dediyinə onu da əlavə edeyim ki, kimliyini bilməmək hələ dünyanın ən pis işi deyil. Ondan da pisi kimliyini axtarıb aramamaqdır. Ondan da biraz pisi tapandan sonra tapmaqla kifayətlənməkdir, onu yaratmamaqdır. Təkcə kimliyinizi aramaqla kifayətlənməməliyik, onu həm də yaratmalıyıq. Ən vacib olanı da elə budur. Allah amanında, salamat qalın.